Salam, hər vaxtınız xeyir, gözəl şəkli izləyicilərim. Mən Maksud Mahmudov, həmişə kimsin qarşınızdayım. Deməli, bir ay bundan qabaq, mən vaxtı həmişə təqdir edirəm və tənqid edirəm. Bir ay bundan qabaq mən Show Business-də Manaf Ağayevi, sonra Nadir Qafarzadəni, səhv eləmirəmsə, bir də Əflatun var, onu, bir də bunları doğrudan da tənqid elədim, təqdir elədim və bir dəfə də Vasif Məhərrəmini tənqid elədim, onu silikdə elədim. No, deyir, na haqqı deyəndə haqqı da demək lazımdır. Məndən çox da bunları bu YouTube-da təhqir eləyən yoxdur və haqqına təhqir eləyirəm də. Zasluqları var, deyirəm. Mən bu günləri YouTube portal saytında iki dənə video rəst gəldi. Onu sizə göstərəcəm indi. Deməli, bir bizim döyüşdə vuruşan qardaşımız oradan Manafa ağız açır ki, mənə bir dənə, nə olar 011 verir də, bax döyüş bölgəsindən, Füzulidən alan günü. Bu elə bir ağız açır və 3 gün bundan qabaq bu qardaşımızın 3 gün bundan qabaq təhris olur. Gələndən sonra bax bir 011-in yerinə Manaf Ağayev buna bir 07 alıb bağışlayır. Bu da şəxsən öz təşəkkürünü bildirir. Mən bunu görəndən sonra oturub özümə fikirləşdim və Nadir Qafarzadənin bir əskər qardaşımız yenə döyüş bölgəsindən. Hələ belə durur, deyək ki, kaş mən Nadir Qafarzadəni, üzr istəyirəm, bax, bunu qoyacaq, bir səsdir. Kaş Nadir Qafarzadəni görəydim Jivoyda və bunu da mən YouTube-dan götürdüm. Deməli, Nadir Qafarzadə bunu özü tapır. Bu vətəndaş, səhv eləmirəmsə, bu vətəndaş Binəqədidən Ələkbər Babayev. Bu, deməli. Və Nadir Qafarzadə bunu tapır, gedir evinə. Nadir Qafarzadə tapır, bunu gedir evinə. Və bəli, mən bunların heç birlə danışmamışam, görüşməmişam, amma mənə çatan məlumata görə Nadir Qafarzadə deyir, gücü çatandan həmin bu qardaşımıza bu, deməli, səhv eləmirəmsə çıxardır cibinə gücü çatandan, vallahi bunların heç birlə danışmamışam, tövbə, səhv eləmirəmsə məndə olan məlumata görə 500 min arası çıxardır, pul qoyur. Eləcə də həmin o Əflatun Cəllabatdır. Səhv eləmirəmsə, iki dənə, biri şəhid, biri qaziyə pul yardım edib. Biri şəhidin ailəsi mənə zəng elədi şəxsən. Dedi ki, qardaş, belə təhqir eləmişsin, amma gəlib mən tanımıram, bunu elədi. Və sonda Vasif Məhərrəmli. O Kürdəmirdə ki, iki qazi, biri şəhid ailəsinə aparıb pul verim sənə. Sağ ol. Mən ona görə etdim. Bəli, məndən çox siz təqqir tənqid eləyən olmamışdır. Bu hərəkətinizə görə sağ olun. Mənə maraqlıdır, nə eləmişsiniz, nə eləməmişsiniz. Amma siz bir qazi sevinib ki, çörək pulu maşınla. İkinci oğlan niyyət edib ki, kəş Nadir Qafarzadən gelib cibirə nəsə pul qoyub. Eləcə Əflatun, sən, eləcə səhv eləmirəmsə, Vasif Məhərrəmi, üç dəfərə sən. Qardaş, haqqı deyəndən haqqı da demək lazım. Sağ olun elədiyimizə görə. Mən niyə görə bunu deyim? Əgər siz, birbirdən deyərlər ki, izləyicilər Maksud Mahmudov nə oldu? Bunları söyürdüm belə. Sabah bunlar yenə səhv olsalar, ondan pis bunları söyərəm mən. Bugünkü bunların bu hərəkəti belə sağ ol deməkdən başqa nə deyə bilərəm? Çox sağ ol. Kəş yerdə qalan bəzi, həmişə dediyim ki, bu geylər, fahişələr, bir iki dənə yaxşıdan uzaqlar var, geylər, fahişələr. Heç olmasa hərə biz bir, iki şəhid ailəsində belə aparıb maddi kömək eləsiniz. Hə, sağ olun. Bilərik ki, bizim tənqidimizin, təhqirimizin bir köməyi oldu. Tövbə. Bunların biri ilə mən zəng eləyib danışmışamsa, bu haqda bir dənə səhv eləmirəmsə, tövbə edim. Manaf ağaya dedim ki, Manaf bu qayıtdı ki, qardaş, mən reklam eləmədə istəmirəm. Ondursa adım Vayqanlıdır. Dedim, qardaş, nömrəsini mən bugün tapdım. Dedim, bir sənə var, məndən çox sənə tənqid eləyən olmuyor, təqqir də eləyən olmuyor. No, buna mən sağ ol deməyib borcundur. Səhv olsam, bundan pis söyəcəm səni. Deyib, alboy verdi, qutardı.
Bu neçə gündə hamı bilir ki, bu tarixə, Tolika xanımın əskərimizi təhqiri var. Bütün sosial şəbəkələrdə hamı söyür. Yeganə bir dənə, Nazəni, Nujeli bizim Azərbaycan xalqı belə zəif düşüncəli də Allah eləməsin, zəif düşüncəli sən olarsan, sən Instagramında belə bir paylaşma eləmsən, böyüləcəm. Belə bir paylaşma eləmsən ki, Nazəni, bax, Instagramında. Tolik kişilər kişisidir, indi bir ola bilər, ona səhv eləməyib, həmin güya əmisi didizdirib, o əmi gicdi, öz xəstəsində durub elə düşür. Nazəni, necə o deyir, kül qoyun başı və dili başda, onda gəl belə eləyək də, kəş qardaşın bomba düşəydi. Heç müharibə olmayıdı, başqa bir yerdə. Onun dili tutulaydı, Tolik çıxardı telefonla deyək, kül qoyun başı və dili açmaq üçün bunu bilən söz deyiləndə, görüm sən nə deyəcəkdin. Bax Nazəni, bunu mən sənə deyirəm. Sən doğrudan çox mundar qadınsan. Bu qədər cəmahat hamısı bu qədər cəmahat başladı söyməyə, təqqir eləməyə həmin o tarixəni, tolikəni. Sən belə jel-şedir çıxdın. Mən oyunları bunu sənin yaxın padruqa fahişə röyə edilmişdim. Sizdə bu pişik günə edirsək, pişik günə. Onun ürəyində olan şir günəl kimi heç nəyimdə tanımıram. Heç bir bizdə ola bilməz. Yeni il gecəsi mən baxırdım internetdə bütün əskərlikdə olanlar, döyüş bölgəsində olan qardaşlarımızın hamısına hal-əhvalardır. Siz amma nağara dumbul çapıb, röyə kimi klipini paylaşıb reyting yığırdınız. İndi bir söz deyəcəm Nazəni sənə. Ərin Azərlatəri yəni böyüdür o. Yəni ərin necə başqasından oğrayıb özü əlləyir. O 6 yaşında mən işte bunu indi deyəcəm. Reklam üçün demirəm, sizlə mən varam. Qoy dəqiqə aydınlaşdırıb biləcəksən. 6 yaşında mən sizləri təqdir eləyəndən sonra uşağa şillə vurdurdurub və demiş, yaxud onun vətən xainidir. Mən onu dəqiqləşdirim, babal yumaq istəmirəm Nazəni. Zülüm verəcəm sizə. Mən eləm, heç nə demirəm. Mən o haqda Azərbaycanın birinci prezidenti Mavini, vice prezidentlə Mehriban Əliyevə müraciət edəcəm ki, əgər sənin nəvələrvi qəssən gəlib qırağdan qaçıb şillə vursaydılar, uşağın da gözü göy olsaydı, sən nə deyərdin? Nazəni, faktı tapandan sonra ərcığazım var, Azərlatriyan böyüyü, məhəbbət deyim, nə bilim, nədir? Ona çatdır ki, mənə kəllə gələcək. Hələm heç nə demirəm. Əziz Azərbaycan xalqı, kaş bizim bu tənqidlərdən, kaş bizim bu təhqirlərdən, bütün Avropada yaşayan və Bakıdakı, mən yenidən bloger deyirəm, bloger qardaşlarımız, dediyindən sonra show business əhlinin bir çoxu, çox demirəm, iki, bir qazi, bir şəhid ailəsinə aparıb bir 500-dən, 1000-dən kömək eləsəydi, valla bu qırılmışlar çoxdur show businessdən, çoxdur. Hərəsi aparıb 1000-dən, 1500-dən versəydilər, İnanın ki, böyük kömək olardı. Yoxsa Nazəni kimi üzdən İraq, üzdən İraqı kim? Padeşkə verən, fahişə. Üzdən İraqın geyin batısı kim olar, fahişə. Mən nə demək istəyəmək, başa düşdüm. Nazəni, ikinci kəram qayıdıram bu sözə. O uşağa şillə vurmaq var, ha. Mənim heç nə deməm. Mən o faktı 100% dəqiqləşdirəndən sonra kimə ki vurdurmuşsa, mənim kəllə-kəlləyə gələcəksiniz. Sağ olun, əziz dəyişlər.